Bəlkə də sənin də gözün qalacaq bu nömrədə. Belə deyil, 4 ildir bu məndədir. Yəni ləzzət verir, yəni 5-5 göz nəvəsi var da, onun sürən nə bilir nədir də. Maraqlıdır ki, 5-5 motor üçün Bakıda yer varmı yəni sürməyə? Günahını oxusun, məni qabağa çəkəsən, yoxsa yox? Tam bibi. Bu dil xoş gördük. Dubay şəhərindən təklif olan avtomobillərimizə bir həftə müddətində indirimlərimiz davam edir. Bura Sumqayıt avtomobil bazarıdır. Bugün də bazarımızda böyük bir canlanma müşahidə olunur. Odur ki, bizi izləməyə davam edin. Videolarımızı bəyənib şərh yazmağı unutmayın. Biraz da ekonom avtomobillərə istəyirəm üstünlük verək. Sizin üçün bugün isə Hyundai-ın Vera Cruz modelini göstərəcək. Maşın dizeldir, 3 motordur. Baxırıq, oturacaqlar elektron, sürətlər qutusu avtomat. Haradadır xanımlar, sürücü xanımlar? Biz səs eləyin görək, bizi hardan izləyirsiniz, hardan baxırsınız? Hansı maşın istəyirsiniz? Yazın şərhlərə, biz də sizə köməklik göstərək. Bugün avtomobilsiz qalan olmasın. Əsas məsələ, bugün bəyənib baxdığın maşını sənə kreditlə də təklif edirik. Necə? Maşının yarı pulunu ödəyirsən, qalanı da arendator sənin üçün bu maşını kreditdə salır, verir. Çox gözəldir, qəşəngdir. Bu seçim də bizdən gəldi. Vera Cruz, Hyundai-ın Vera Cruz modelidir. Baxın, oturacaqlar elektrondur, sürətlər qutusu avtomatdır, lüku var, var. Bu vəziyyətdə avtomobil axtaranlar, nəzərinizə çatdırım, avtomobil servisdir. Burada bir dənə balaca, bir dənə görürük sürtünmə var, sürücü tərəfdən kırılada. Ondakı maşın sahibidir, pulundan çıxıram. İnsaflı adamdır çünki maşın sahibi. Yəni, baxın, sərinişin üçün burada görürük, kondisionerdə nəzərdə tutulub. Baxın, Michelin təkərləri üzərində. Baxın. Göstər. Qabrıqda olur başqan belə. 7 yerlik. Ailə maşını. Ekonom dövrün tələbatı. Bu maşını bəyənənlər nəzərinizə çatdıraq avtomobilin qiyməti 19.5. 19.500. Bəli, bəli. İndirim də olacaq. 070 448 1919. 2007 buraxmış. Bəli, 2007-nin Vera Cruz-unu bugün gördünüz dostlar, maraqlanan şəxslər, əlaqə saxlayın deyirik. Bugün kreditlə avtomobil almaq istəyən izləyicilərimiz çoxdur. Əgər kreditə maşın almaq istəyirsiniz, ilkin ödəniş əlinizdə ən azı avtomobilin yarı pulu olmalıdır. Misal üçün 10.000 manatsa, 5.000 manat qoyursunuz cibinizə, yaxınlaşırsınız arendatora. Əlaqə yazın 050-876-47-03. Nömrə ilə bir yerdə bu 07-nin qiyməti nə olacaq? 7800-ə deyirəm. Dəyəl alıcına razılaşalım. Aha, alıcılarımız onda diqqətli olun. Maşına baxırıq, salonu göstər. Salonu göstər. Pis deyil, normaldır. Sadəcə indi deyəsiniz ki, qiymətlə ki, bilirsiniz də, yəni hər bir şeyin qiyməti onsuz da qalxıb. Əsas məsələ, real alıcılarımız, bazı həvəskarları buyursun, bezdetal bazaqlananlar üçün. Əlaqə nömrəsi deyirik. Əlaqə nömrəsi 701-611-18-52. Motorla bağlı nə problem var? Motorla bağlı heç bir problem yoxdur, hər şey öz qaydasında. Hazır maşındır. Bəli, bəli, hazır otursun. Hazır vəziyyətdə, bu 07-ni. Kim istəyirsə buyursun, maşın sahibinə zəng eləsin. Əsas məsələ, yəni, deyir, real alıcıya indirim eləyəcəm. Real alıcıya indirim var. Kreditlə də almaq istəyənlər üçün 050-876-47-03. Avtomobilin 45-50%-ni ödəyirsiniz. Qalandakı dostlar, arendator sizə bu maşını və yaxud da istənilən hər hansı bir maşını alıb köməklik edir, maşını sizə kreditdə təklif edir. Bax, belə dostlar, bura Sumqayıt avtomobil bazarıdır. Hər həftənin bazar günü, dostlar, bizi izləməyə davam edin. Ən əsası şərhlərinizi mütləq yazın.
hansı səbəbdən irəli gəldi 5-5 motor sürmək? Həvəsdir, belə 4 ildir bu məndədir. Yəni ləzzət verir, 5-5 həvəsi var da onun sürən nə bilir nədir. Maraqlıdır ki, 5-5 motor üçün Bakıda yer varmı yəni sürməyə? Yox, belə yox, icazə vermirlər. Dəfələrlə avtoxuliqan falan saxlayıblar. Amma belə yəni... Artıq bugün bezdiniz, çıxartınız pazara maşını. Mercedes GL 5.5 Evropeka. Baxırıq, bu avtomobil bir cavan sürücün əlində 4 ildir qulluqlarını eləyib. Ümumiyyətcə, bunun nəyə ehtiyacı var hal-hazırda? Belə heç bir şey yoxdur. Yağı dəyişilib, sığortası, texas motorunu eləmişəm. Perdoku yığdırmışam, pneuma sistemini bütün dəyişmişəm. Belə maşındakı saf maşındır. Payrafqasını elətdirmişəm. Keramika olunub. Neçənci il buraxılışdır? 2008. 2008 buraxılış, oturacaqlar. Yəni, öz ilinə görə bu vəziyyətdə görsənir. Maşını isə göstərim sizə. Avtomobil digər bir saytda da var. Maşının qiyməti 23.800 manatdır. Nəzərinizə çatdıraq. 5.5 motor. Açarsız daxil olması var. 4 qapının 4-ündə də. Belə bir monitorlar görürük. Başlıq hissədə 2 ədəd. 7 yerlik olan bu Mercedes GL-i bəyənən şəxslər müraciət eləyə bilərsiniz. Yüzə nə qədər yandırır bu canı yanmış? Trasda 11 işlədir. Şəhər içində 15-16. Cibdə olan pulları yiyir. Belə deyək də. Elektron, yəni bagajın açılması elektrondur. Tənzimlənir. 7 yerlik. Qulad elektron. Oturacaqlar da elektron tənzimlənir. Sadəcə yanacaq baxımından çox düşünməyən şəxslər üçün əlverişlidir. Əsas məsələ, real müştərilərimiz, bəyənənlər, yer həvəskarları, özünü hündür, belə lüks avtomobildə görmək istəyənlər mütləq cibinə 23.800 manat qoyub gəlməlidir. Real alıcıya endirim var, təbii ki, sürücü tərəfdən də göstəririk. Bu sükana toxunmaq yəqin ki, bir çox oğlanların arzusudur, qaqaşların arzusudur. Allah da Allah nəsib eləsin, arzusunda olanlara deyirik. 5-5 motor sürməsəniz də, amma heç olmasa 3.5-i, 3.2 motoru heç olmasa kükrədə biləsiniz. V8. Baxın, canavar. Söhbət bu canavardan getdi. Kim əgər istəyirsə, buyursun. Əlaqə nömrəsi qeyd eləyək. 50 ilə. 050. 661-0909. Kreditlə almaq istəyənlər üçün 050-876-4703 qaynar xəttimizə müraciət eləyə bilərsiniz. Bugün bazarda görürük ki, ekskluziv maşınlar daha çox üstünlük təşkil edir. Biz də məhz istədik sizlər üçün ekskluziv olan dediyimiz o avtomobili göstərək. Nissan Maxima 3.5 Business Class Prezidentski. Bu avtomobilə çox diqqətlə baxın. Sahibi deyir ki, yemədim, içmədim. İndi deyəcəksin, yenə nə oldu? Sahibi yemədi, içmədi. Bu necə yaşadı bəs? Əsas məsələ maşına olan sevgisidir ki, hamısının üzərində qoydu. Nələr elədin? Gəl yaxınla zəhmət olmasa. 3.5 motordur. Sahibi hətta iddia edir ki, necə yanacaq içir deyək? 11 litr yanacaq işlədir 100 kilometrə. Hal-hazırda maşın xoddadır. Hə, xoddadır işləyir. Hətta söndürək, sonra söhbətimizə davam edək. Tam arxain şəkildə eşidin. Bu maşını yəqin ki, bəyənəcəksiniz. Sürüş həvəskarlarına biz təklif edirik. Yanacağı problem etməyənlərə biz təklif edirik. Buyur, əlavələri edək. Deməli, bax, 2000 manat rənginə verilib. Rəngi dəyişir, bax, metalik olur. Hamısı sənədlə, hamısı qanun qədər sənədlə. Yola çıxırsan, yol polisindən ehtiyat eləmirsən. Əsas məsələ odur ki, hamısı qanun, yol hərəkəti qaydalarına riayət edirsən, yoluna davam edirsən. Maşında bir dənə özəllik var, dostlar. Sürətlər qutusunun o başlığı var, ha. Tək o 500 manat verilib. Mən sizdən ehtiyat edirəm. Bu nə deyilə? Bəzək də bir dədə. Aksesuar. Bəli.
Onun xərci nə olur? 500 manat alınır. 500 manat elə ona. Siz hansı işin sahibisiniz? Soruşmaq ayıb olmasa? O qalsın, o bizdə qalsın. O sir qalsın, çünki istəmir demək, ürəyi işləyib pullarını xərcləyib. Biz buna nə deyə bilərik, dostlar? Hasarı vurun, özü dar eləyəcək. Asın zamanı, zəhmət olunuz. Gördünüz? Bu, sükanın tənzimləsi maybətlərdir. Kodluyun, hə, səsinə də baxın. 3.5 motor. Qaz da verə bilərsiniz, problem yox. Baxın. Biraz rulu ilə bir fırladandı, bir səslər var. Bunlarda qazlandı. Yox, bunlarda qazlandı. Şey, remin şey olur da, gərək qaz verəndə özü yumuşalır. Aydın. İnsanların hamısında var o. Ürəkli ver qaz, qorxma. Yox, hələ ki belə. Baxın. Mən də deyirəm ki, bu maşının özəlliyi nədir? Baxın. Hər dəfə yəni bu sizin qarşınızda olacaq. Sürətlər qutusunun başlığı. Bu karapkadır, motorda heç bir problemi yoxdur. Yəni harada istəyirlər, servizdə bir səsinə yoxasın, bəli olsun. Sürmək istəyirsən, rahatlıq istəyirsən, valla o da var. Oturacaqlar dəridir, düzdür, bir balaca köhnəli, zamanı keçib, neçənci ildir? 2004-dür da, biznes klas. 2004-dündür, indi ola bilər ki, günəşdən, oturub düşməkdən, hamısı yəni baş verə bilər. Yəni bunu da saxlayan bu maşının sahibidir bu vəziyyətlə. Neçə ildir sürürsən? Başta 2 ilə yaxındır. 2 ildir. 2 ildir yanacaq da deyirsən ki, mən 11 litr, 100 km 11 litr. Kimdir istəyir, yəni sürüb yoxlaya bilər. Yəqin sən tixə sürürsən də, belə deyək, qaz vermədən. Çünki mən normal maşın sürətində, yəni mən o qədər incitmirəm. Yəni, incitmirsən. Arxa hissədən də göstərək, ümumi nə qədər pul xərcləmişsən bu vaxta qədər? Valla belə hesablasan çox xərcləmişəm. Demirəm, tək elə bilən kraskasının texpasportuna 3 minə yaxın pul verilir. Əvvəl hansı maşından başlamışdın, bunu almamışdan öncə? Ondan da bax, S-klasımız olur. S-klas olub. Açıq deyən büyük yerinə baxaq. Dostlar, çox maraqlı, ekskluziv avtomobilimiz var satışda maksimalda. İndi deyəcəksin, nəyə ekskluzivdir? Geniş, genişliyə baxın siz. Xüsusiyyətlər daxılır salona. Yük daşır, nə istəyirsən? Gəlinin cəhizini daşır, yürək. Bəli, bu maşınımızın qiyməti bilirsiniz neçədə bugün bazarda? VAZ-2107 qiymətinə bazara satışa çıxıb. Neçə? 9.5-a deyirəm. Real az olsa 11 milyar. Hələ qiyməti deyirsiniz 9.500-ə. Maşında olan bir dənə problemi deyirəm sizə. Bir dənə kantdır. Onlar da yəni hər yerdə var, bu yerdə var. Posundan vaxt eləyədim, bəli, həll eləmək olur. Yəni pulundan da çıxaram, problemi yoxdur. Yerinə deyərəm, gedib alarlar. Əsas məsələ budur. Bəlkə də bəziləri bilmir, amma... S-küzgülərdir, yəqin ki... Və burada bir dənə də görürük, istəyə uyğun belə bir şəkil dizayn olunub. S-küzgülər. S-küzgülərdir. Qatdalanır, yığılır, açılır. Anqret, yəni, oturmasan maşını yığmır. Orijinal eksalon şıxları var, spiskataları var, hamısı var. Bu maşınlarda baxmaq olar. Bu maşına gün ərzində hard ürəyə istəyir, yəni deyirsiniz, biz gətirərik problemi. Nə pul lazımdır, yoxsa parterə gedərsiniz? Baxır maşına da, xoşum gələn maşın olsa, onu alıb mən yığdırıram da. Alıb pul doyuram. Niyə elə axı? Çünki əvəsiniz var. Niyə ziyanlıq edirsən? Niyə ziyanlıq? Qoy alan da ürəkli sürsün, rahat sürsün. Alan onsuz alacaq, sadəcə sizin pullarınız gedib də gəlir. Faiz 2 ay diyorum, bax təzə. Bax, original patrişkalar alıb qoymuşam altına, disklər rənglənib. Rənglənib. Maşın günü, büyük günü 1 manat ilə xəst. Bir dana gördüyümüz kantlardır, başqa heç. F10 damıdır. F10 damıdır, tavana baxırıq. Göstər. 550 manat F10 damıdır, onu alıb qoydum. Ay Allah, ürəyim ağrıdı mənim. Sən necə qoydun bu qədər pulları buna? Subaysa yoxsa evli? Yox, evli. Evlisən. Allah səbir ver. Sağ ol. Bundan sonra eləməyəsən. Bəlkə deyirəm, eləməyəsən. Yox, bu ucu vermiş, xəstəlikdir. Sonradakı gətirib su qiymətinə, vaz qiymətinə pazara çıxartmışsan. Dostlar, diqqətiniz bu. Maksima dostun, kim əgər bəyənirsə maşın sahibi nömrə qeyd edir. Tez-tez nömrəni yazın. 051-636-7685. WhatsApp da var yəqin ki. Bəli, WhatsApp da. Sezondur dostum, sezondur, gəldi Toyota Land Cruiser Prado. Bax, bu Prado da bazarda nömrəsinə görə işıldayır. Bəlkə də sənin də gözün qalacaq bu nömrədə. Bəs əvvəldən deyirəm ki, biləsən, maşın sahibi üzərindəki nömrəni satmır. Yəni, əvvəldən bir işivi gör, maşına bax, əsas məsələ maşına bax. Maşın bazarda yanır, alışır. Avtomobil 2008-ə yığılmadı. Avtomatdır, monitoru var, kondisioneri işləyir, maşın şəxsi sürülən maşın olub, bu vəziyyətdə bazara çıxıb, maşının buraxılışı 2003-dür,
Maşın sahibi qeyd edir ki, üzərinə kim alsa bu maşını bəyənsə, 4 dənə təzə qəşən təkərini də taxıb verirəm. Bak, belə bir maşın sahibindən gəlinə dostlar. Allah bağlarım. Arxa park kamerası görürük. Avtomobildə gözə çarpır. Prado istəyənlər əsli sezonudur. İnanın, bazarda bu nömrəyə yəqin ki, baxmayan adam yoxdur. Gələn soruşur ki, nömrə ilə bir yerdə satsın. Yox, nömrəsiz satılır avtomobil. Cəmi cümlətanı 22.500 manat. Bu Prado'dan istəyirsən, gəl. Sənin üçün endirim də var. Əsas məsələ, sən bu maşını bəyən, gəl canlı, bax, endirim olacaq maşının yanında. Prado deyil, bu Prado. Bunu mən deyirəm sizə, dostlar. Siz də seçiminizi edin. Maşın çoxdur bugün də bazardan. Bura Sumqayıt avtomobil bazarıdır. Köhnə məkanımız, dəyişilməyən məkanımız, ünvanımız. Prado, 22.500 manat. Gəl yaxından bax, uzağa getmə. 2008-ə yığılıb. Nə istəyirsən? Gəl. Maşına canlı gəlin, baxın. Bəyənin endirim də var, canlı sataq. Gəlir, Prado axtar. Ola bilər, bəlkə baz axtarırsa, amma gəlib Prado'nun yanında da baxır. Çünki üzərində nömrə qışqırır. Alıcı bu nömrəni görüb elə bilir ki, bu dəyə götürüb çıxardacaq bazardan. Nömrəsiz satılır bu Prado. Nömrəni qeyd eləyək alıcı üçün. Alıcı üçün nömrə qeyd eləyirik dostlar. 17-448-1919. WhatsApp da var. Bəli. Real alıcılarımız buyursun. Prado həvəskarları. 17-448-1919. Arxa hissədən bir dənə göstərək zəhmət olmasa. Yeddi yerlik. Kim əgər bəyənirsə, buyursun, zəng eləsin. Bu avtomobili də nəzərinizə çatdıraq, kreditlə siz ala bilərsiniz. Avtomobilin 45-50%-ni ödəyirsiniz, qalandakı arendator sizin üçün kreditdə salır, siz də maşın sahibi olursunuz. Noyabr ayının 3-ü bazarda vəziyyət belədir, əladır. Dörd faran yekə əlinə baxmıyor. Dönüb qutara bilmir. Bu səhərimizdə VAZ-21-015 ilə açacağıq. İsmayıllıdan gəlib, sahibi də ki, mənəm deyən biridir. Bəlkə də onu tanıyırsınız, amma tərifləməyə artıq ehtiyacı yoxdur. Bu kişinin oğlu var, ha. Maşınları elə vəziyyətə gətirib çıxardır ki, bazara. Valla buna pulu belə... Qiymətin soruşmadan saymaq istəyirsən. Gəldik, çıxdıq 015-in yanına. Burada bir balaca nəsə bu qutuda bir qır da var idi. Görürəm, qara bir nəsə bir mayədir. Soruşuram ki, bu nədir? Qırdır, qurban sənə. Deyir ki, qır nədir? Ay, başıma dönüm. Nədir? Parlovka. Parlovka. Bə. Niyə çatdıra bilmədin evdə? Ki. Usta adam oldum belə də. Hamıya bəzək, özünə təzək. Bəli, bəli. 2007-nin 015-i. Maraqlıdır bugün. Sumqayıt bazarında alıcıya neçəyə təklif edir ustamız? 7 yarıma deyiləm, aşağı yerdə var. Canıya 7500, 2007-nin 15-i. Hansı vəziyyətdədir? Hər tərəfli göstərək zəhmət olmasa, gedirik maşının sağına, soluna. Göstərək, yemək içmək də var ha. Əbəli 015. A sizin gözü olsun yiyim, canlı baxanlar. Kimin ürəyini 015 istəyir, gəlsin, yaxınlaşsın, qiymətini də endirib. Sataq. Gəl. Gəl göstərək. Beləsini axtaranlar. Bu vəziyyətdə bir 015 istəyənlər. Qiyməti deyirik, səbirli olun deyirik. 7 yarıma deyirəm, aşağı yeri var. Real alıcılar var. 4 nəfər, 5 nəfər bəlkə də. Hə. Riyala 7000. Real alıcıya 7000. Kim istəyirsə gəlsin, yaxınlaşsın. Uzaqdan baxmayın. Maşına canlı toxunun. Və salam pulunuzu da sayın. Götürün, çıxardın da bazardan. Düzdür? Hə. Ekran necə vəziyyətdədir? Ekran zavoddur. Zavod. Ay usta, ümumi bazarda vəziyyət necədir? Bax, bazarda, keçən bazardansa bu bazar canlanma var. Bu bazar, əlbəttə, səhərimizi görürük. Bazarımız superdir, bəli. Hər şey əladır. Allah'ın nə olsun ki, ilk köhnə maşındır. Bəli, bəli. Amma ehtiyacı olanlar var. Məhz onlar üçün biz göstəririk. Ona görə də bir dənə qəşən nömrəmizi deyirik. 055-803-3873. Nömrəni qeyd elə. WhatsApp var. Bəli. WhatsApp da var. Nə istəyirsə, Android telefonum var, əzim.
Qayqılarla danış da, səhərdən akşam etdi deyərdin. Bəli. Amma bir yarım saat bəs eləyər ki, maşını, əsas məsələ canlı görün. Bəli. Canlı. Bir daha mühərriki göstəririk indi. Maşını sonuncu dəfə göstəririk. Baxın, bu gözəllik bu 015-dədir. İsmailının gözü gəldi. Bir dənə baba bir dənə. Hə, de görüm nə oldu yenə? Hə, bu da maşının altına keçir. Bir dənə yüngül. Hə. Nə var orada? Baba burada bir dənə yüngül qulağında su var qədər. Qoy baxsınlar canlı canlı. Baxın. Dostlar, maşın sahibi öz avtomobilinin arxayında olan zədəsini də göstərir ki, sonra nə şiyansın, nə kebab, əzlərim. Seçiminizi edin və əsas məsələ, baxın ki, maşını görün kimdən alırsınız. Bəli. Burada deyirlər, iki gözəl görmüşəm, iki vaz görmüşəm, hansını sevim görən, hansını alım görən. Dostlar, siz cansı? Zetal Vazirin 1015 axtaran müştərilərimiz üçün gözəl bir təklifimiz gəldi. Baxın diqqətlə sona qədər. Maşın sahibi deyir ki, bez detaldır, amma iki hissəsinə kraska dəyib. Bunu da ki, pulundan sahibi vəziyyətinə görə çıxacaq. Maşının duruşu gözəl. Bunu bəyəndim. İsmailidən gəlib, xoş gəlib deyirik. 015 axtaran dostlarımız baxsın. Əsas məsələ bu 015-dən söhbət gedir, ha, digərindən yox. 2009 buraxılışdır. Hansı hissələrinə kraska deyib? Qabaq kapot, arxa sol kli. Mühərrikə də baxaq. Baxaq. Maşının üstü kimi, vəziyyəti kimi, yəni mühərrik də o vəziyyətdədir. Bəli. Arxayınsız da, yəni maşının bezetal olmasına. 100%. Dostlar, siz də baxın, əgər bəyəndinizsə, maşın sahibi deyir ki, bugün bazarda istəmirəm, ey qalım. Maşınımı satıb İsmailiyə getmək istəyirəm. Alıb satansız yoxsa necə? Yox, yox. Şəxsi maşındır. 9-a deyirəm, şəxsi. 9000-ə deyirsiniz. Deyin, nəyə cəb eləyirsiniz? 10000 də deyə bilərsiniz. Ürəyim qurban, əsas məsələ 015 həvəskarlarını mən dəvət eləyirəm. Baxın, ekran necədir? Ekran. Zavod. Zavod? Bəli. Hə. Əsas məsələ də elə ekrandır ki, bugün 015-ə pul sayan deyir ki, ekranı salamatsa qardaş gəlib alıram. Sən də bax, dinlədin. Maşın sahibi deyir ki, salamatdır ekranı. Gəl, maşına canlı bax. Endirimin endirimi olacaq, yoxsa necə elə 9000 deyib dayanırıq. Olacaq. Onda əlaqə nömrəsi deyirik. 2009. 55 893 0804. Maşına barter var, yoxsa nağd satırsan? Yox, yox, nağd. Nağd satılır. Bu maşını da kreditlə almaq istəyənlər nəzərinizə çatdırım ki, 45-50% ödəniş edirsiniz. Qalan da ki, arendator sizin üçün bu avtomobili salır kreditdə. Sizin də maşınınız olur qapınızda. İsmailudan gətirib sahibi şəxsi sürdüyü avtomobilini satır 31 seriyası ilə. Kim bəyənirsə buyursun, zəng eləsin. Hansı səbəbdən irəli gəldi 5-5 motor sürmək? Həvəsdir, belə 4 ildir bu məndədir. Yəni ləzzət verir, 5-5 motor həvəsi var da onun sürənə bilir nədir. Maraqlıdır ki, 5-5 motor üçün Bakıda yer varmı yəni sürməyə? Yox, belə yox, icazə vermirlər. Dəfələ naxtı xilqan falan saxlayıblar. Amma belə yəni... Artıq bugün bezdiniz, çıxartınız pazara maşını. Bəl. Mercedes G 5.5 Evropeka. Baxırıq, bu avtomobil bir cavan sürücü üçün əlində 4 ildir qulluqlarını eləyib. Ümumiyyətcə, bunun nəyə ehtiyacı var hal-hazırda? Belə heç bir şey yoxdur. Yağı dəyişilib, sığortası, texas motorunu eləmişəm. Perdoku yığdırmışam, pneuma sistemini bütün dəyişmişəm. Belə maşındakı saf maşındır. Payrafqasını elətdirmişəm.
keramika olunub. Neçinci il buraxılır? 2008. 2008 buraxılır. Oturacaqlar, yəni öz ilinə görə bu vəziyyətdə görsənir. Maşını isə göstərim sizə. Avtomobil digər bir saytda da var. Maşının qiyməti 23.800 manatdır. Nəzərinizə çatdıraq. 5.5 motor. Açarsız daxil olması var. 4 qapının 4-ündə də. Belə bir monitorlar görürük. Başlıq hissədə 2 ədəd. 7 yerlik. Yüzə nə qədər yandırır bu canı yanmış? Trasda 11 işlədir. Şəhər içində 15-16. Cibdə olan pulları yiyir. Belə deyək də. Elektron. Yəni bagajın açılması elektron. Oturacaqlar da elektron tənzimlənir. Bir sözlə, lüks da lüks. Avtomobil istəyənlər üçün super bir təklif. Sadəcə yanacaq baxımından çox düşünməyən şəxslər üçün əlverişlidir. Özünü hündür, belə lüks avtomobildə görmək istəyənlər mütləq cibinə 23.800 manat qoyub gəlməlidir. Real alıcıya endirim var təbii ki, sürücü tərəfdən də göstəririk. Bu sükana toxunmaq yəqin ki, bir çox oğlanların arzusudur, qaqaşların arzusudur. Allah da Allah nəsib eləsin, arzusunda olanlara deyirik. 5-5 motor sürməsəniz də, amma heç olmasa 3.5-i, 3.2 motoru heç olmasa kükrədə biləsiniz. V8. Baxın, canavar. Söhbət bu canavardan getdi. Kim əgər istəyirsə buyursun. Əlaqə nömrəsi qeyd eləyək. 50 ilə 050-661-0909. Kreditlə almaq istəyənlər isə 050-876-4703 qaynaq xəttimizə müraciət edə bilərsiniz. Çoxdan da Ağnol 7 çəkmirdi, göstərmirdi. Bu gün də dedim, sırf ekskluziv VAZ fanatları üçün bir dənə qəşəng bir dənə Nol 7 girib bazara. İnanın, maşın sahibi deyir ki, bir dənə əlavə xərci yoxdur da. Deyirəm ki, qurban sənə, alıcı gəldi, bəyəndi, baxdı, endirim eləyəcəksən, deyir, əlbəttə eləyəcəm. Əsas məsələ VAZ fanatı, Nol 7 həvəskar gəlsin. Bax, bu Ağnol 7 də kimin onundur? İnanın, buna baxmayan artıq alıcı yoxdur. Sadəcə real müştərilər buyursun, avtomobilə diqqətlə baxsın deyirik, göstərək. Göstərək. Kimin onun? Nol 7-si girib bazara. Baxırıq. Açıq. Motora baxaq. Əlavə nə xərci varsa deyək. Sözün əsr mənasında 1 manat xərci yoxdur. Çox gözəl. Yaxşıdır. Sadəcə, əgər maşın sahibi deyir ki, aparsın ustasına, nəsə bir problem çıxarsa, onu da pulundan çıxıram. Bəli. Əsas məsələ odur ki, razılaşma ilə bu maşını satmaq istəyir sahibi. Üzərində yeni nömrələrdən. Qəşəng. Baxırıq salona. Fiat sükanı ilə Nol 7-miz bazarda durub. Yığılıb qapılar. Bəli. Necədir? Sən də bu Nol 7-ni bəyənirsən. Tavana bax. Bir dənə tavana bax da. Əsl Nol 7 həvəskarı. Bax, belə olur. Bunu mən deyirəm, dostum. Sən də bax, seçim belə, əsil zamanıdır. Günəş şəfəqlərinin altında baxın, necə gözəl durub. Baxaq, nəsə əlavə var da? Kolonkalar var. Yəni. Var. Bagajı açaq, pultlandı. Bagaj pultlandı, göstərək, gəl. Baxın, bir dənə də ehtiyat təkəri. Baxın, elə sürücülərimiz var ki, yəni deyir ki, ehtiyat təkəri olmasa istəmirəm mən. Pulundan bir az da çıxsın. Qurban olun, bax. Diqqətlə bax ki, sonra demək ki, göstərmədiniz. Var da var. Ehtiyat təkər istəyirsən, o da var. Rezin vannası var. Bax, qulluğa bax da. Kimin onun Nol 7-si? Gəlin də hardasınız? Nol 7 istəyirəm, Nol 7 vaz istəyirəm. Gəl. Tapmışam sənə üçün. Gəl. Bax, qapıları açıb örtürük. Baxın. Gördün? Qutu kimi. Nə istəyirsən? Qiyməti bilirsən, neçədir? Neçədir? 8-dir. Alana endirim olacaq, amma da alan elədir. Neçəyə? Alıcılar var da, həmişəki alıcılar da bunlar. Neçəyə? 8 mi? Çox. Niyə belə oldu görürsünüz? Qiyməti budur.
Maşının ön tərəfində göstərə zəhmət olmasa. Dostlar, vaz həvəskarları. Kimin onun vazı? Mən istəyirəm ki, bugün satılsın. Bazarda qalmasın. Bugün də Sumqayıt bazarında maşın çoxdur. Adam adama, maşın maşına dəyir. İnanın, baxın. Məsafəyə baxın. Göstər. Yəni, məsafəyə baxın. Adam adama, maşın maşına dəyir. Həqiqətdir bu. Maşın sahibi gətirib Razindən Bakıxanov da avtomobili istəyir ki, satmaq. Biz də deyirik ki, inşallah real alıcı zəng eləsin. Əlaqə nömrəsi deyək. 055-705-2191. Nömrəni qeyd elə. WhatsApp da var. Bəli. 8000 deməyinə baxmayın. Yəni, cavan adam da istəyir ki, satsın. İnşallah qarşıda nə gözləyir səni? Lada Granta. Lada Granta. Bəlkə deyirəm, yaxşı bir Dubaydan ucuz qiymət maşını sifariş eləyək sənin Lada üçün. Lada Granta. Nəyini bəyəmsin o Grantanın? Hər şeyini. Hər şeyini. Bax, belə dostlar, vazla başladı. Yenə də Lada Granta ilə davam eləyəcək. İnşallah deyək. Siz də əgər bəyəndinizsə, mütləq zəng edin. 2010-07 hər deyəndə də yaxşı vəziyyətdə tapmaq mümkün deyil. Bunu özünüz elətdirmisiniz? Yox, Zavadskoy. Zavadskoy, bəli, açarında. Daha bunda bir şey var. Məsələn, mənzildən səhər çağı maşını pultdan xodladın, maşın qızandan sonra avtomatik özü sönür. Mühərrik ki, qızdı, özü sönür. Daha ehtiyac olmur ki, onu da pultdan yeni söndürəsən. Bunda bir xüsusiyyət var. Mənzildən səhər çağı evdən xodladın, motor ki, qızdı, 10 dəqiqədən sonra maşının özü mühərrik sönür. Müştəri soruşur ki, 22.000 manata hansı avtomobili almaq olar bazardan? Bilmək istəyirsənsə, onda mütləq sona qədər izlə bax. Chevrolet Malibu ala bilərsən. 2019 buraxılır. Maşın sahibi deyir ki, alana da gözəl bir endirim olacaq. Altındakı o təkərlərinə, şinlərinə baxmayın. Əsas məsələ diskləri var, gözəldir. O şinlərin pulunu da maşın sahibi çıxacaq. Nəzərinizə çatdıram. Malibu həvəskarları. Açarsız daxil olması var. Var. Baxırıq, sürətlər qutusu avtomatdır. Parça oturacaqlar. Belə bir Android monitor, multi-scan variantı. 95 yanacaqla istifadə olunur. Nömrəni göstərmirik. Maşın sahibi çünki istəmir. Əsas Chevrolet Malibu. Chevrolet Malibu istəyənlər buyursun, baxsın. Göz nəzər yetiririk. Yenə də bir daha qulluqlardan bəhs eləyək. Nə etdiniz, neçə ildir siz sürürsünüz? Mühərriki göstərin. Bir ildir məndədir, Chevrolet servizdə qulluqları olunur. 20 yanvarda da gedən kimi o da qeydiyyatda var. Bir ildir siz sürürsünüz. Bəli. Nə çətinliyiniz oldu bu Malibu ilə bağlı? Heç bir çətinlik yoxdur, sadə maşını dəyişdirirəm deyənə satıram. Barter var? Mən böyük maşını alacağım, inanmıram ona barter. Nakd pul istəyir maşın sahibi. Bəli. Kim əgər bəyənirsə buyursun. Bir də probeqini deyək. 157.000. 157.000 yol gedib avtomobil. Bu var, e-postal üçün axıb yoxdur. Axıb yoxdur. İzin, nə mahnı oxşur, məni qabağa çəkəsən, yoxsa yox? Tam bibi. Hə? Necələk? Gəl, bibi, bura gəl. Gəl. Bibiyə bax, qalan bibiyə bax. Qalan sənə qorbayan. Bu dilsiz ağrısız, lal sənə qorbayan. Mənlə şirin dağılış, şirin şirin gün. Ənisinlə bildən bal sənə qurban, bal sənə qurban. Ənisinlə bildən bal sənə qurban, bal sənə qurban. Səsimizə qüvvət, səsimizə qüvvət. Sağlı bax, izləyirlər. Bibiyə bir dəstək olun, ay uşaqlar. Gəlin, semiçkasından alın, valla. Aldın, bibi, aldın. Aldın, ay, sağ ol, gəl. Bibiyə 100 yaşayır. Ay, sağ ol. Bax, belə. Bibican, bax, burada bir dənə 06 var. Yəqin ki, siz də o illərin adamısınız. Yoxsa necə, yaşımız neçədir? Yaşım 68. 68, pis deyil. 68. 2003. 2003. Bu maşınlarda yəqin ki, yol getmişsiniz.
Jiguli-də. Hə, getməmiş olmana. Birbirini yaxşı baxdı. Getməmiş olmana. Hə, getmiş olmana. Hə. Haydi nə oldu? Mən qabağa çəkəcəm. Qabağa keçəcəksiniz. Qabağa keçəcəksiniz. Burada bir 06 var. Deyirəm ki, üzərində Dubai nömrəsi var. Dubai Ski 06. Dubai Ski 06. Eşitmişdiniz? Eşitmişəm. Yaxşı olar. Hə. Dubai Ski 06. Dubai'da almayı edenler çoktu da her gün sonra. Ha, Dubai'den geldi. Ha, ona göre de maçın cedeli akşam var, Dubai iski. Anlasa bir... Beşten ondan ne kazanmışsın? 7-8 maaş pul kazanalım. Bakın, Allah belki. 10 mala. Bin verirsen. Ne Asas... diyeyim, Allah'ımdan narazı değilim. Ha, şükür bir günümüze diye. Ne verip bizden ona şükür. Esas olsun çörek bulsun. Elbette çörek bulmuşsun. Tabi bir mağazayı koysun da. Çok sağ ol. Bibiye artık kırardan dəstək oldular. Sağ olsunlar diqqətlərinə görə deyirik. Əsas odur ki, bibimizi həmişə ayaq üstə görək. Əsas odur can sağlığı olandan sonra hər şey yaxşı olacaq. İndi bir mahnı oxuyum sənə. Amma elə mahnı oxu ki, bu cavanlar oynasın da. Yəni burada dunkaya gediblər. Axı mən bu təzə mahnıları bilmirəm. Mən ancaq o keçən mahnılardan oxuyuram. Hə. Mən oxuyuram tələbəli illəri. Oxuyum o tələbəli illəri. Oxu, oxu. Körələri də vardı, günəş sevdası vardı. Körələri də vardı, günəş sevdası vardı. Gənclikdən yadıcadı, tələbəli illəri. Gənclikdən yadıcadır, tələbəli illəri. Unutmadan o əziz, o əziz günləri. Tələbəli illəri, illəri, illəri. Tələbəli illəri, illəri, illəri. Unutmadan o əziz, o ötən günləri. Tələbəli illəri, illəri, illəri. Səsinizə qüvvət deyirik. Əsas odur ki, səsiniz öz yerində həmişə kimi. Məni xalq tanısın, mən istəyirəm tanısın. Ay, sağ ol. Mən də nə edim? Əlimdən gələni edirəm ki, sizi millət tanısın. Mən də istəyirəm xalq məni tanısın. Bax, belə dostlar. Xalq mənə səs versin ki, mən həqiqətən oxuya bilirəm, oxuya bilmirəm. Bu yaşında belə oxuyuramsa, demək mən cavan vaxtı həmişə məni müəllim aparıb oxudum. Allah əmək. Oxumuşam. Kıraş da evden beni koymayıplar okumağa. Mənə səs verirdim, mən de diktat ola bilər. Burada artık millet səs verir de sizə, dəstəkləyir. Nə istəyirsiniz? Sağ olsunlar. Elimdən, gülümdən adamlar, hamısı sağ olsunlar. Saatlarımız 2:30-nı göstərir. Artıq güclü külək başlayıb.